Bir dənə cümlənin daxilində biz heç bir zaman inkarlıq işlədə bilmərik. Biz burada we didn't get görürük. Bu zaman bu bir cümlədir. Bir dənə cümlədir. Baxın, bir cümlədir. Bağlayıcı və yaxud vergüllə ayrılan ikinci bir cümlə yoxdur burada. We didn't get Nothing mane diyə bilmərik. Nəyə görə diyə bilmərik? 2, yox, 2 səbəbə görə diyə bilmərik. Çünki bu törəmədir. Törəmə isimlə işlənmir və bir cümldədə də 2 inkar olunur. Və anything, something də işlədə bilmərik. Çünki törəməlləri biz isimlə vermirik. Yenə bir cümldədə 2 dənə inkar olmaz. No və n apostrof də yanaşı gəlməz. Düzgün variantımız olacaqdır 6-da D bəndi. Deməli uşaqlar, nəyə Hansı ə, məqama xüsusi ə, fikir vermək lazımdır? Ə, baxın, sizə bunu deyim, məsələn, cümlədə hardly, ə, barely, rarely, rarely varsa, biz bu cümədə n apostrof te not, ə, never, ə, inkar ifadələrini işlətmirik. Çünki hardla be yarları really zaten özü inkarlıq bildirdiyi üçün ikinci bir inkara ehtiyac yoxdur. Həmçinin biz deyə bilmərik we didn't get no money çünki bir cümldə də iki inkar olmur.